Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Federasiyasının prezidenti Vladimir Putinin noyabrın 10-da imzaladıkları bəyanatın 6-cı bəndinə əsasən Ermənistan işğal etdiyi Kəlbəcər rayonunu bugün Azərbaycana qaytarır. Biqaz reporta istinadən xəbər verir ki, işğalçı ölkənin bu sənədə qol çəkməsinə və Kəlbəcəri, habelə digər rayonları Azərbaycana qaytarılmasına Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusunun sentyabrın 27-sində əks-hücum əməliyyatı ilə başladığı müharibədəki uğurlu hərbi əməliyyatlar səbəb olub. Müzəffər ordumuz Ermənistan Silahlı Qüvvələrinin xeyli canlı qüvvəsini və zirehli texnikasını məhv edib, ərazilərimizi işğaldan azad edib.